Salam aleyküm. Bugün 10 dekabrdır 2021-ci il. Xəbərlər yayıldı ki, Kəlbəcər bölgəsində silahlı toqquşma var, şəhidimiz var. Erməni tərəfi özlərinin bir ölüsü, 8 yaralısı barəsində xəbər eləyir. Bu dəqiqə həmin bölgələr elə qardır, yollar çətinləşdiyinə görə ermənilər bizim ordumuzun zəif olan postlarını ateşə tuturlar, fürsətdən istifadə edirlər. Mən bir məsləhət eləmək istəyirəm. Bu həmin yerdir, yay ayları çəkilib, 19-cu ilin görüntüsüdür. Bu isə təzə görüntüdür, 2021-ci ilin 9-cu ayın görüntüsüdür. Gördüyünüz kimi, burada böyük bir podstansiya var, elektrik podstansiyası var. Bu podstansiya bizim sərhəddən 6000 metr aralıdadır. Əgər ermənilərin burada sıxıntı verməsi davam edərsə, 6 kilometrə ata bilən minamyotlar var. Ya da spike raketləri var. Mütləq bu yerlərə xəbərdarlıq atəşi açılmalıdır. Əgər bu yerlərə minamyotdan atəş açılsa, onlar anlayacaq, vəziyyəti də susacaqlar. Belə-belə podstansiya deyil, qızıl yatağının qidalandırır və yaqın ətraf yaşayış məntəqələrini də buradan işıqla təmin edir. Salamat qalın.